Dedi cesan hübüve söyle gelip bergi bela. Gizlenip niye bez harda diyor ziddi vila. Get denen geceni yatmamışam. Sen deydin Qəbri Hüseyin'e gitmək əməli büdətdi Hüseynimə. Xeymi məmurəsinə dolaşdın. Gecəni yatmamışam. Get denən gəlsin qapıya işim var. Qulaq azı. Sahibi dedi. Həmsəri dedi. Dedi gün çıxmamış. Etdi səfərin kər bu bəlam. Gərqərar əmri mühüm olsa gərək at çapasan. Get onu şayet Hüseyin'in hərəmində tapasan. Hacı dayı. Bura bakayım. Kərbəla adını şiddi eləyib Şiyə şitab kufəni tərk elədi. Canı bir qəbri ərbam. Yetşi vədə cəhiyyəşgə ürəkdə təbutam. Əvvəl zilə salam etdi o qırmızı ələmə. O xeyib izni duxul oldu müşərrəf hərəmə. Qəbri şeş quşənin ətrafinə saldı gözünü. Axtarıb, bu öz-özünə dedi ki, axı bu İmam Hüseyn ziddinin Kərbəlada nə işi var? Getdi zəvvarilər incidə, niyə bu Kərbəlaya gedib? Gəldi Kərbəlaya İmam Hüseyn hərəmində, deyib baxdı zərihin dörəsinə. Axtarıb istədi cin tapdı. İtirdi özünü, gördü həmsayəsini, toprağa sürtey üzünü. Dedi ey münkürüm ola, bu necə bey o şəraa. Dedi gün söz hara, Ətşan ağamın qəbri hara. Bəh, bəh, bəh. Dedi əl vırma. Dedi əl vırma yanan qəlbimə qoyma alışam. Görmüşəm bir yuxi. Gəldim bu ətəhdən yapışam. Hə. Sən Allah rüyan yansa. İlva bu məritçiliği dua eləyir fəqat ilava. Görmüşəm bir yuxu gəldim. Seyitcan, Noğanlar, yazırsan. Siz bu ahəngilər yaxşı okuyorsunuz. De bak. Görmüşəm bir yuxu gəldim bu ətəhdən. Yapsam gərək əvvəl sənə royami. Müfəssəl danışam. Biləsən hol harasan niyə gəldim bu yerə. Gəlmişəm Həzrəti Zəhra mənə də hədiyə verə. Eyyədi Vəliyəsinin əzaləri. Zəmbil Zəhra. Əlün yetişməyib heyyətə gəlibsən ha. Bax bu vəzinə qorxmayıbsan da. Gəlibsən Həzrəti Zəhra məsidi. Gəlmişəm. Həzrəti Zəhra mənə də hədiyə verən. Acayiş yanamı Qadircan bura bax ne. Tövbə etdim nə demişdim dalı aldım sözümü. Çər bu bəla bəhsi doyunca özümü. Bu gecə aləmi ərvahidə gördüm özümü. Gördüm.
düdücüm mənzara dildə yaradıb ki həyəcan. Mən görən səhnəni kim görsə becad verəcam. Nə görübdün yuxuda? Dedi yuxuda bir şəhi gördüm. Ki mələk mənzərdi. Ad soruşdum dedilər. Xaltəmi peyğəmbərdi. Bir səvarə qabağı can dolanur. Heydərdi. Dalsıcaq Həsəd ibn-i Əli olmaq uzar. İki xatun yer ilə göy arası naqə səvar. Qoyulub poşti həman naqiyə bir hovdəcə nur. Şeiri Ayşə Həhnamı bir dəfə Kamilin danışıb bu heyyət-i vəliyəsində. Dedim çaş bu şeir yanımda olmadı o gün yoxuyam. De gördüm koyulup poşti hemen nağıya bir hodacı nur. Hodacı nuri edür. Hodacı nuri edür dideye namehremi kur. İki hatune mulazimdi neçe leşyeri hur. Kimdi onlar haber aldım bu nece qoqadi. Dedilər şəxsi Xədicə ilə xanım Zəhra aldı. Dedim aya harab mokəb şahanə gedir. Olma məhşərdi, bunlar canı bir izvanə gedir. Dedilər yox məhşər dəngül. Dedilər qafilən, qəbri şəhiyyət şanə gedir. Əhməd u Heydər u Zəhra u Xədicə ilə Həsən, hamı mehmandı Hüseynə, gözün az həzz edəsən. Ağlamaq u ağlayıbsan ha. Ma biliyəm eşkiləyəsən. Hovdəcin doğrinə diqqət elədim dildə umid. Həyəcan dili bir mənzərə etdi təşdid. Yerə gördüm tökülür hər qədəmə bərci sifid. Həzrət-i Zəhranın hovdəcində ehtican bura bax deyə yerə gördüm tökülür. Hər qədəmə bərci sifid, görən ol bərci deyür hazəhi nur ol həsənə, görsədür əldə görən ol vərəqi görməyənə. Dedim aya nə yazıb onda görən vəcdə gəlir, dedim aya nə yazıb onda görən vəcdə gəlir, vərəqi kim oxur? Allah yedür səcdə gəlir. Dedilər rüqəyə zəhradı ki, hodəcdə gəlir. Bəhbə, xoş xətilə yazılıb onda bil, xoş xətilə yazıb onda biləy ənsar-ı Hüseyn. Otda neyməndədi məhşər günü zəvvar-ı Hüseyn. Otdan eyməndədi məhşər günü zəvvar-ı Hüseyn. Eşidib bu sözü vırdım başıma böht zədə. İltimas etdim o məmur xudayı əhədə. Bəlkə tapsın özü versin o vərəqdən mənə də. Qədri bilə afsençilər. Dedim bəlkə tapsın özü versin o vərəqdən mənə də. Dedi səngindi bahası kəmə verməzlər onu. Naməyi eşq idi naməhrəmə verməzlər onu.
Den nece dedim o varaktan mene de verin dediler. Nameyi eşk idi. Namehreme vermezler onu. Yuhudan münkirim ola. Gözün aç fırsatdi. Sen deyirsen ki ziyaret emel büdətdi. Bah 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 kurtardım. Bir tane cilizden kurtarayım. Etsa bura bak ne. Sen bir Zehra, eliniz yetişmeyip Kerbel abi. Burada seni. Bakayım bir tane ciriz, bir tane ciriz okuyacağım. Buna bakayım. Sen deyirsen ki ziyaret emeli büdətdi. Dur əqidön əvəz eylə tanıyalullahi. Otda zəvvarı Hüseyin yanmayacaq vallahi. Hacı Hacı Enami, Hacı Sen Cecel düz. Mənbərdə buyurdu. Allah Teala məddahlar bu hamzun dərdizə də Allah Teala imam sənə hər nəyin verdi. Allahın yolunda Allah Teala da buyurdu ki Hüseyn mən də hər nəyimi verəcəyəm sənə. Birində bunu məhşər günündə hökmü. Mənim də nəyim var səninkidir. Hələ biri bu gözəl idi. Dedi, nə qədri zəvvar olasan, min il Kərbəlada qalasan, ömründən hesab olmayı. Bəh, bəh, bəh. Ey Süleyman, daxı mən bu işə münkür dəcüləm. Yanmışam eşqinə pərvanə kimi indi küləm. Razıyam kəfşikəni şah şəhidanda öləm. Həmdülillah yuxudan eşqilə bidar oldum, ölmədim. Mən də Hüseyn qəbrinə zəvvar oldum. Cərəyan dedim, girizin az oxuyacağım, iki bənd. Eşittin dedi ölmedim. Qəbri Hüseynə mən də zəvvar oldum. Kərbəlanı yəksəriyə görüyəm burada görübsünüz. Burada olanların çox ilə mən Kərbəlada olmuşam. Hacı Tahir yadı xeyr olsun. Hacı Sen var idin. Hacı Aybestuh var idiniz. Kərbəlada olmuşuq. Siz əlan gedeysiz hər yan çarağa. Hər yer fərşidir. Hacı Mehdi gedibsən dayı. O gedib görənlər indi bu söz yapışır. Behiştidən də gözəl Kərbəlası var ağamın. Məxsusun qədim gedənlərlə indi gedənlər belə təzə gedənlər bilsin. Düz behiştidən də gözəl Kərbəlasən divara. Əl-Hüseyn mərmərdir, yer mərmərdir. İranlılar ətəbatı aliyyatın rəisi burada da kömək deyiblər. Hər yer çərağan, hər yer mərmər. Deyirsən, hər yer təladən, qapı təladən. Sən gedirsən, Əl-Hüseyn nə qədir dəsmal aparırsan, biri görürsən ki, məcər aparır bir mərizin tərəfindən. Nə qədir səkir bir zərrəy, topraq, toz. Əlinə yapışmaq üçün düz deyil. Çünki hamı oranı gözünün yaşı ilə də yuvub, dodaqları ilə də yuvub, öpüb də. Amma mən sənə bir də zəvvardan deyəcəyəm. Əvvəlin zayir olun məxdələ Zeynəb bacısı. Nalə cüzdədim ha. Xəlqə pey qəbri qoyubdur hara gör ləbbacısı. O öpən məskəni nə Fatimə nə Heydər öpüb. Ox sökən qəlbi fəqət Zeynəb qəmbər var öpür. Bəh, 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 bəh.
Ahmet ya Ahmet olsana lan. Birisi şuradan okuyacağız lan bize. Bak buna bak. Öptü öptü dedi kardeş, bela kalmaz bu yara. Ben yara bağlayanam, hep sakalmaz bu yara. Hamidesine Hüseyin, sen Allah Hüseyin'in adın de. Hüseyin, ay evin abad. Ay. Bak Kerbela'ya gidip siz bahem gideriz ya Mehdican. Elə ki İmam Hüseyin'in hərəminə yetişərdik, bakardı müzəvvarilərə, görərdim Hamid ayalı belim qoyub ürəyinin başına, dilində deyə səlam əleykə ya Əba Əbdillah. Amma Zeynəbin ərbən günü səlamı da fərq elədi. Dedi ya selam ay kefeni könesi. O hasiret dili alemler esir. Zeynep'e may başımın tacı Hüseyin. Zeynep'e istedi cümbacı Hüseyin. Ay gördü. Tardım ahirin cümlem. Mehdican birinin əzizi qurbət yerdə ölsə, gələrlər onu yavaş yavaş söz açarlar. Görürsən dünyanın bir vəfalığından danışarlar. Düzdür sən Allah. Zeynəb qəbrüsünə birdən-birə demədi ki, Rüqəyə öldü. Gör nə dedi. Görün nədir? Birdən-birə o qəbrə demədi ki, Rüqəyə öldü. Yavaş yavaş belə söz saldı. Dedi Hüseyin bir gün vardı Şam'ı da viran eser adı. Ruhim dolanıydı o zaman Kerb-i Bela'dı. Elan ki varam gebrün üstünde Hüseyin Can. Ruhim dolanı kuşeyi viran el kardeş. Abi dezil Hüseyin. Yaralı istirəm sənə, səfər quzarışım verəm. Bu bəndi də Qadıraq oxumadı, bəy. Məhdud oxumadı, ürəyə tutuldu. Elə bu iki nəfərin əvəzində oxuya. Yaralı istirəm sənə, səfər quzarışım verəm. Məni dur elə pişivaz, şikəst edil musafirəm. Senin dişi balondan ad geldi. Koy bir tane sana Rüqəyə rozası deyim sen. Hüseyin'in qəbrinizde Rüqəyə rozası dedi Zeynep. Dedi Hüseyin ne dəfnə geldi qonşular. Buna bakayım. Ne çefnə gəldi qonşular, ne dəfnə şirkət etdilər, mən ağladım Rüqəyəmə, onlar şəmadət etdilər. Edirəm. Mən ağladım Rüqəyəmə.